Müxtəlif illərdə Ali Məktəbə qəbul imtihanlarında 700 bal toplamış iki məzunun Ucal Ağa Məmmədov və Nərmin Məmmədlinin toy mərasimi keçirilib. Bu barədə bəyin anası Sevda Ağa Məmmədova məlumat verib. Onun sözlərinə görə toy oktyabrın 15-də Bakıda baş tutub. Ağa Məmmədova bildirib ki, övladı Ucal 2019-cu ildə qəbul imtihanından 700 bal toplayaraq Bakı Dövlət Universitetinin hüquq fakültəsinə daxil olub. Nərmin isə 2013-cü ildə qəbul imtihanlarından 700 bal toplayaraq Dövlət İdarəçilik Akademiyasının hüquq fakültəsinə qəbul olub. Hər iki gənc bakalavr pilləsini bitirdikdən sonra xaricdə təhsil alıb. Ucal İspaniyada, Nərmin isə İsveçrədə təhsilini davam etdiriblər. Ucal həmçinin 2019-cu ildə Respublikanın fəxri gənci seçilib.